tenliği hallediniz. Kök altında x çılsın 1. İşte ya kök altında 9 çılsın x beraber de x karışık 10x değer 29'a. Bu tenliğde beraberin sağ ve sol taraflarında ki funksiyalar mürekkep funksiyalardı. Bu beraberin sağ ve sol tarafındaki funksiyaları her birini ayrı ayrı da analiz edip onların kıymetleri olasını tapalım. Sol taraftaki funksiyonu işaretleyecek o fx'ın sağ taraftaki de jx'ın işaretlesek. Yani böyle bir şekilde jx beraber olsun x kvadratı çık. 10x üsteğer 29. Ve sağ taraftaki, sol taraftaki funksiyonlar fx beraber de kök altında x çılsın 1. Üste gel, kök altında 9 çılsın x şeklinde. Bu iki funksiyonu analiz edip onların kıymetler olasını tapalım. Birinci bu jx funksiyasından başlasak. Tam kvadrası ayıraq bunu. Jx beraber de x kvadratı çılsın. 10x'i yazaq. 2 vurulsun 5 vur x. Üste yer. Onda burada olmalıdır. Tam kvadratı ayırıp bilmemiz için. Birinci et x'di. İkinci et ise 5. Onda burada olar 25. Beraberliği saklamak için onda bir 4 de alab edeyim ben bura. Bu da beraber olar. X çılsın 5'in kvadratı. Üste yer 4. Buradan indi artık jx funksiyasının kıymetler bulasını müayen edebiliriz. Yani x çılsın 5'in kvadratı bu bilirik ki hemşire 0'dan büyüğüydü. Onda her iki tarafa bir 4 elave edecek. Alırız ki jx funksiyası hemşire 4'ten büyüğüydü. Yani jx funksiyasının kıymetler bulası 4 müsbet sonsuzluğu var. Yani yazabiliriz y j funksiyası beraber daxil olar mərəs 4 müsbət sonsuzluq. İndi fx funksiyasının müəyyənliyi analiz edək. Birinci növbədə funksiyanın burada irrasionallıq gördüyünüzə görə təyin oblastından başlayaq. Təyin oblastı df kök altındakı ifadələr 0-dan böyük olmalıdır. X çılsın 1 0-dan böyük olmalıdır. Eyni zamanda 9 çılsın x da 0-dan böyük olmalıdır. Belə bir sistem. Buradan x 1-dən böyük. İkincidən isə x 9-dan kiçik olmalıdır. Yəni x 1 və 9 intervalında olmalıdır. Deməli df oldu 1 və 9 intervalı. Bu intervalda funksiyanı analiz edik. Deməli bu intervalda funksiya kəsilməzdi. İndi bu intervalda funksiyanın ən böyük, ən kiçik qiymətlərini tapmaq üçün funksiyanın törməsini tapaq. Birinci növbədə törməsini tapaq. F'x bərabər olar. Kök altında x çıxılsın 1, üstə yer kök altında 9 çıx x-ın törməsi. Bu da bərabərdir. Birinci kök altında x çıxılsın 1-in törməsi olar 1 bölü 2 kök altında x çıx 1. Üstə yer ikinci kökün törməsi 2 kök altında 9 çıx x vurulsun mənfi 1 olar burada. O mənfi 1-i də versək bura, burada olar mənfi. Yəni birbaşa burada yazar mənfi. Deməli funksiyanın törməsi bərabər oldu bu ifadəyə. İndi törmənin vasitəsilə funksiyanın böhran nöqtələrini tapaq. Böhran nöqtələri o nöqtədə nöqtələrdir ki, təyin oblasında daxil olan hər bir nöqtədə funksiyanın törməsi ya 0-a bərabər olsun və yaxud da törməsi olmasın. Törməsi olmayan nöqtələr 1 və 9 nöqtələrində funksiyanın törməsi yoxdur. Yəni x bərabər 1 və x bərabər 9 nöqtələrində funksiyanın törməsi yoxdur. Lakin bu nöqtələr təyin oblasının uc nöqtələridir. Təyin oblasına baxaq, 1, 9-dur. Uc nöqtələr olduğuna görə bu nöqtələr böhran nöqtələri ola bilməz. Qalır yalnız f' x bərabərdir 0. Yəni törmənin 0-a bərabər olduğu nöqtələr, onlar funksiyanın böhran nöqtələridir. Ona görə də f' x bərabər 0 tənliyini həll edək. Yəni 1 bölünsün 2 kök altında x çıxılsın 1
çılsın 1 bölü 2 kök altında 9 çıx x beraber 0 tənini əldə edirik. Bu ikinci kəsri keçirik sağ tərəfə və hər tərəfi 2-yə vursaq onda 1 bölünsün kök altında x çıxsın 1 bərabərdir 1 bölünsün kök altında 9 çıxsın x-a. Buradan da çarpazlıq qaydasını vurma qaydasına görə buradan alırıq kök altında 9 çıx x bərabərdir kök altında x çıxsın 1-ə. Bərabərin hər iki tərəfindəki ifadələr 0-dan böyükdür. Burada bu da qiymətlər olaraq 0-dan böyükdür, bu da 0-dan böyük olduğuna görə onda bu bərabərliyin hər iki tərəfini kvadrata yüksəldə bilərik. Kvadrata yüksəlsək onda alınar 9 çıxılsın x bərabərdir x çıxılsın 1-ə. Buradan da x mənfi x-i sağ tərəfə keçirək, mənfi 1-i də sol tərəfə keçirsək onda 2x bərabərdir 10. Yəni x bərabərdir 5 alarıq. Deməli bu olur bizim funksiyanın böhran nöqtəsi. 5 nöqtəsində funksiyanın terminusu 0-a bərabərdirsə bu olur bizim funksiyanın böhran nöqtəsi. Böhran nöqtəsini tapdıq. Onda bu verilmiş intervalda funksiyanın maksimum qiyməti onun tapmaq üçün uc nöqtələrində və böhran nöqtəsindəki qiymətini tapaq. Yəni tapaq birinci f uc nöqtələrində f 1 nöqtəsində funksiyanın 1 nöqtəsinin qiyməti olar. Deməli funksiyanın tənliyi budur. Burada qoyuruq x-in yerinə 1. Bu olar 1 çıxılsın 1. Üstə yer kök altında 9 çıxılsın 1. Bu da bərabərdir 0 üstə yer kök altında 8. Yəni 2 kök altında 2-yə bərabərdir. İkinci f digər uc nöqtəsi də 9-dur. F 9 da bərabər olar kök altında 9 çıxılsın 1, üstə gəl kök altında 9 çıxılsın 9, bu da bərabərdir kök altında 8-ə. Yəni bu da 2 kök altında 2-yə. Və nəhayət sonuncu böhran nöqtəsində tapaq x 5 nöqtəsində f 5 bərabər olar kök altında 5 çıxılsın 1, üstə gəl kök altında 9 çıxılsın 5. Bu da bərabərdir. Kök altında 4-dən çıxır 2. Üstə gəl, burada da kök altında 4. Bunların sonu 2 bərabər olur 4. Deməli, F5 bərabər oldu 4-ə. İndi bu nöqtələrdən, bu qiymətlərdən hansının böyük olduğunu müəyyən edək. Buradan təbii ki, 4 böyükdür 2 kök altında 2-dən. Uc nöqtələrindəki qiymətlər bərabərdir. 2 kök altında 2, bu da 2 kök altında 2. 4 isə 2 kök altında 2-dən böyükdür. 4 böyükdür 2 kök altında 2-dən. Deməli funksiyanın maksimum qiymətini alır 5 nöqtəsində. Deməli yaza bilərik maksimum f x bərabər olur f 5. Bu da bərabərdir 4-ə. Deməli funksiyanın qiymətlər oblastı artıq deyə bilərik ki maksimum qiymətini 4-ə alırsa onda f x kiçik bərabərdir 4-dən. İndi bərabər tənliyə qayıtsaq, tənliyin sol tərəf bir tərəfindəki ifadənin qiymətlər oblastı deməli oldu j x. J x oldu 4-dən böyük. F x bunu da bura əlavə edək. F x isə tapdıq ki 4-dən kiçikdir. Onda bu iki funksiyanın bərabər olması üçün onların aldığı qiymətlər də bərabər olmalı ki, bu da ikisi də 4-ə bərabər olanda mümkündür. Onda buradan belə çıxır ki, fx da bərabərdir jx-a, bu da bərabər 4 olanda mümkündür. 4 qiymətini isə tapdıq ki, x 5-ə bərabər olanda alır. Və yaxud da sol tərəfdən ki, tənliyi də 4-ə bərabərləşdirib həll edə bilər. Yenə də 5 qiymətini tapacaq. Deməli, buradan belə çıxır ki, x bərabərdir 5, bu tənliyin köküdür. Tənliyi həll olundu. Əgər video xoşunuza gəldisə, videonu paylaşıb bəyənməyinizi və kanala abunə olmağınızı xahiş edirəm.